Qazaxda ölümlə nəticələnən yol qəza hadisəsi baş verib. Hadisə rayonun Ülkməzli kəndində qeydə alınıb. Hərəkətdə olan VAZ-2107 markalı mini avtomobili idarə etməni itirib. Nəticədə mini maşını yoldan çıxaraq dərəyə aşıb. Qəza zamanı sürücü 1983-cü il təvəllüdlü Osmanov Eldar Cəbrayıl oğlu xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Ayşə Məmmədli, Kamran Əsgifaralı, Rüfət Tağıyev, Dünya TV.